sığınaq verir. Rusiyada siz padşahın təbəələri kimi bərabər olduğunuzu görəcək, bütün çəkdiyiniz istirapları unudacaqsınız. Orada siz xristianların məskunlaşdığı yeni vətən əldə edəcək və müqəddəs dinin alçaldılmasını bir daha görməyəcəksiniz. İranın müxtəlif əyalətlərinə səpələnmiş xristianlar özlərinin bir yerdə cəmləşməsini görəcəklər. Tələsin, vaxt qiymətlidir. Tezliklə Rus qoşunları İranı tərk edəcək. O zaman sizin köçməyiniz çətinləşəcək. Kiçik bir itkiyə məruz qalsanız da, az bir vaxtda hər şey əldə edəcəksiniz. Özü də həmişəlik. Artıq martın 9-unda Lazarev 4500 ailənin Araz çayının o tərəfinə gətirilməsi barədə Xoy şəhərindən Paskeviçə rapor göndərdi. Vəziyyətlə bağlı Vəliəhd Abbas Mirzə də polkovnik Lazarevə məktub göndərmək məcburiyyətində qaldı. Ali cənabınız, əmr edin ki, erməniləri köçməyə heç kim məcbur etməsin, qorxutmasın və yoldan çıxarmasın. Çünki kim getmək istəyirsə gedə bilər, kimin niyyəti yoxdursa, onun qalmaq hüququ var. Bu məktubun yazılmasının səbəblərindən biri də məcburi köçürülmə ilə bağlı 200 erməni ailəsindən alınmış şikayət idi. Digər tərəfdən Abbas Mirzəni Rusiya ilə İranın yeni sərhədləri boyunca ermənilərin kütləvi şəkildə yerləşdirilməsi çox narahat edirdi. Çünki Rusiya hökumətinin erməni toplumundan forpost yaratmaq niyyəti açıq aydın görünürdü. Halbuki, mayın 27-sində Paskeviçə göndərdiyi raportda Lazarev 500 ailədən ibarət müsəlman kürtlərinin İrəvan əyalətinə köçmək niyyətində olduqlarını bildirdikdə, Paskeviç bunun yol verilməz olduğunu demişdi. Beləliklə, bir daha məlum olur ki, Rusiya hökumətinə yalnız erməni əhalisi lazım idi. Aprelin 21-də polkovnik Lazarev Abbas Mirzənin birinci məktubuna cavab göndərdi. Deyilənlərin yalan olduğunu vəliəhdə inandırmağa çalışdı. Abbas Mirzə Lazarevə ikinci dəfə məktub göndərməli oldu. Bu məktub daha əhatəli idi. Qoşunlarınız erməniləri zorla köçürərək ona könüllü donu yeydirdilər. Necə ola bilər ki, minlərlə ailə könüllü şəkildə yüzillər boyu yaşadığı mülklərini, bağlarını, evlərini atsın, bütün var yoxundan da məhrum olsun. Sizin sözlərinizə görə ermənilər köçmək istəyirlər. Lakin istək iki cür olur. Birincisi odur ki, bunu sakinlər özləri xahiş edir. İkincisi isə qorxu və məcburiyyətdən əmələ gəlir. Bildiyimə görə, müqavilədə bu istəklərdən birincisi təsvir edilib. Siz isə, hörmətli cənab, ikinci istəyə söykənməyə can atırsınız. Keşişlərin hamısının bu ölkədən köçürülməsi qərarı isə Eçməyəzindəki birinci şəxsdən qaynaqlanır. O keşişlərə mənsəb və dindən qovulacaqlarını, hətta axirət dünyasında belə cəzalandırılacaqlarını bildirmişdi. Salmasda köçmək istəməyən erməni kəndlərinin hər birindən yasavul və qazaqlar vasitəsilə pul tələb edirsiniz. Bundan da aydın bir məcburiyyət təsəvvür etmək mümkündürmü? Köçmək istəməyən kəndlərə o qədər əskər və qazaq göndərilir ki, sakinlər evlərini məcburi tərk etməli olurlar. Belə məcburiyyət ədəbsiz işdir. Allaha da xoş deyil. Rusiyada ermənilərin məskunlaşdırılması işində misilsiz xidmətlər göstərmiş və mülki müşavir rütbəsinə qədər yüksələn İvan Lazarevin, yəni Hovannes Lazaryanın qardaşı oğlu Polkovnik Lazaryan, əmisinin yolunu uğurla davam etdirmək istəyində idi. Onun Abbas Mirzənin ikinci məktubuna göndərdiyi cavab da bundan xəbər verirdi. Deyilənlərin böhtan olduğunu bildirir, özünün və tabeliyində olanların vicdanla və qanun çərçivəsində hərəkət etdiklərini söylüyür. Müharibənin də öz qanunlarının olduğunu şəhzadənin nəzərinə çatdırmağı unutmur.
Lakin ermənilərin əksər hissəsinin Araz çayını adlamasını yəqin etdikdən sonra Lazarev qalan işləri Arqutinski Dolgoruyxa tapşırdı. Özünü türklərə müharibədə iştirak etmək məqsədi ilə iyunun 18-də Qars qalası ətrafında düşərgə salmış General Paskeviç İravanskinin huzuruna çatdırdı və gördüyü işlər haqqında qısaca məlumat verdi. Beləliklə 1828-ci il fevralın 26-sında başlanmış köç əməliyyatı iyunun 11-də başa çatdı. 3 ay yarım davam edən bu əməliyyat nəticəsində Kuzey Azərbaycanın İravan, Naxçıvan və Qarabağ xanlıqların ərazisinə 8249 xristiyan ailəsi köçürüldü ki, onlardan da cəmi 100-ə qədəri Aysor, qalanları isə erməni ailələri idi. Bu, Qafqaza iri miqyaslı erməni köçünün birinci mərhələsi idi. Köçürülənlər Azərbaycanın ən əlverişli, ən şəfalı gülsələrində, hətta Paskeviçin verdiyi təlimatın əksinə mülk torpaqlarında da yerləşdirildilər. Rus müəlliflərindən birinin yazdığına görə, əslində yerli müsəlmanları köçkün saymaq lazımdır. Ona görə ki, müharibə vaxtı Sərdar onları döyüş meydanından köçürmüşdür və son dərəcə ağır vəziyyətdə yaşayırdılar. Ermənilər köçürülən zaman müsəlman ailələrinin əksəriyyəti yaylaqda idilər. Harana qayıdanda öz evlərində erməniləri gördülər. ...1828-ci il oktyabrın 1-də Aleksandr Qribayedov General Paskeviçə bir məktub göndərir. Orada deyilir ki, köçürülmə nəticəsində qarışıqlıq və sıxıntı yaranıb. Bu isə yerli əhalinin narazılığının ən yüksək həddə çatmasına səbəb olmuşdur. 14 iyun 1828-ci il. İran üzərində qələbədən ruhlanan General Paskeviç 12 minlik qoşunla Arpa çayı keçib Şərqi Anadoluya hücum etdi və iyunun 23-də Qars qalasını aldı. Bunun ardınca Ahılkələk, Ahıska, Ərdahan, Bəyazit işğal edildi. 1829-cu ilin yazında isə Muş, Oltun, Bayburt düşmən əlinə keçdi. Rus qoşunlarının bu uğurlarının təmin edilməsində erməni silahlı dəstələri, habelə Şərqi Anadolu'da yaşayan ermənilər böyük fəallıq göstərdilər. Naxçıvan və İravan xanlıqları ərazisində yaradılmış erməni vilayətində 2800 nəfərdən ibarət piyada və süvari dəstələr təşkil edilmişdi. Onlar çox zaman Rus qoşunlarının önündə gedirdilər. Rus-erməni hərbi birliklərinin Şərqi Anadolu'nu ələ keçirmələri ilk növbədə orada sığınacaq tapmış Azəri türkləri üçün böyük fəlakətlərlə nəticələndi. Keçmişə bir qədər ekskurs etsək görərik ki, Azəri türklərinin ilkin qaçqınlıq tarixi 1801-ci ilə, yəni Şərqi Gürcüstanın Rusiya tərəfindən ilhaq edilməsi vaxtına təsadüf edir. O zaman rusların himayəsindən boyun qaçıran Borçalı və Qazaq boyları, habelə Qarapapaq tayfasından olan tərəkəmə türkləri köçərək Çıldır, Alpaçayı kəndlərində məskunlaşdılar. Eyni zamanda Şəmşədil və Loru Pənbək bölgələrinin də təxminən 5-6 min əhalisi yaşadıqları kəndləri tərk edərək İravan xanlığı ərazisinə sığındılar. 1804-cü ildə yeni qaçqınlıq dalğası müşahidə olundu. Ruslara qarşı üsyan etmiş Pənbək bölgəsi türkləri bu dəfə Qars paşalığına pənah aparmalı oldular. Bu proses 1805-1807-ci və sonrakı illərdə də davam etdi. Birinci və ikinci Rusiya-İran müharibələri nəticəsində İravan xanlığının ərazisindən qaçqın düşən Azəri türkləri bu dəfə də Şərqi Anadolu paşalıqlarında sığınacaq tapdılar. Hələ 1827-ci il iyulun 27-sində Paskeviç Qraf Nesselroda yazırdı. Qarapapaqlardan 100 ailə Qarsa, güclü Uluxanlı tayfasından 600 ailə Bayezidə qaçmışlar. Paskeviç daha 3500-ə yaxın ailənin də Türkiyəyə keçməsi barədə məlumat verir. Rus qoşunlarının Şərqi Anadoluya hücumu zamanı qırğınlara və bir daha köçə məruz qalanların əksəriyyəti yenə də Azəri türkləri oldular. Bu faciəli olaylar rəsmi qaynaqlarda belə təsvir olunur.
Erzurum'u ele geçiren ermeniler önlerini belice boş görüp Bayburt'a kadar gitmiş ve etrafdaki kazaları da dehşete salmışlar. Yerli ehali ya Ruslara boyun eğmek ya da yollara düşüp sağa sola dağılmaqdaydılar. Erzurum ve Erzincan'ın etraf kentlerinde sığınan Qars ve Ağızka muhacirleri bu halı görünce Şərqi Qarahisar tarafı doğru yöneldiler. Minlerle insan yollara töküldüler. 1829 yılın avqustunda Balkan cəbhəsində savaşan Rus ordusu İstanbul'a yaxınlaşdı. Sultan II. Mahmud sülh təklif etdi. Nəticədə sentyabrın 2-sində Rusiya ilə Türkiyə arasında Ədirnə müqaviləsi imzalandı. Müqavilənin şərtlərinə görə Ahılkələk və Ahıska bölgələri Rusiyanın tərkibinə qatıldı. Əvəzində isə o, işğal etdiyi bütün əraziləri Türkiyəyə qaytardı. Maraqlı və ibrətamiz hadisələr bundan sonra başlandı.